Milli Məclisin iclasında deputat Bəhruz Məhərrəmov hüquq mühafizə orqanlarına müraciət edib. Arxazın xəbərinə görə Məhərrəmov bildirib ki, bugün şəhid general-mayor Polad Həşimovun adı üzərində sosial şəbəkələrdə manipulyasiyalar edilir. Ötən gün xəbər yayıldı ki, güya Qəbələdə Həzi Aslanovun küçəsinin adı dəyişdirilərək Polad Həşimov küçəsi olub. Sonra məlum oldu ki, bu yalan xəbərdir, deyə Məhərrəmov əlavə edib. Millət vəkili söyləyib ki, şəhid adı üzərindən karantin qaydaları ilə bağlı da oyunlar oynanılır. Hökumətə qarşı açıq çağırışlar elan edilir. Bu cinayət tətbiqinin başlanılması üçün də əsas olmalıdır.